Gəncədə avtoxuliqanlıq edən şəxs saxlanıb. Gəncə şəhər baş polis idarəsinin dövlət yol polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində şəhər ərazisində yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq digər sürücülərə təhlükə yaradan, cəmiyyətə hörmətsizlik edən sürücü saxlanaraq qanunvericiliyə uyğun müvafiq tədbir görülüb. Araşdırmalara görə Göygöl rayon sakini 31 yaşlı Emin Məmmədovun müxtəlif vaxtlarda şəhərin bəlli küçə və yollarında avtoxuliqanlıq hərəkətləri etməsi məlum olub. VAZ-2107 markalı avtomobili idarə edərək yollarda intizamsızlıq edən, yol hərəkəti qaydalarını kobud şəkildə pozan şəxs barəsində Gəncə şəhər baş polis idarəsinin dövlət yol polis şöbəsinin əməkdaşları tərəfindən inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə 1 il sürücülük hüququndan məhrum olan Emin Məmmədov 15 gün müddətinə inzibati qaydada həbs edilib.